Dəyərli dostlar, xoş gördük sizləri. Baxın, bura Xırdalan şəhəri. 2-ci Milyonçular məhəlləsi deyilən, baxın, həmən o ərazidir. Çox prestijli bir ərazidir. Ətrafda ancaq 2 mərtəbə villalar, geniş bir ərazi, küçələr səliqəli. Baxın, bu ərazidə 77.500 manata kupçalı 3 otaqlı bir ev satılır. Təcili formada satılır. Çox əla bir yerdə yerləşir. Bura hər iki tərəfdən çıxış var. Həm Xırdalanın daxilindən, həm də Bakı-Sumqayıt yolundan. Gedək evdən çəkilişə davam edək. Dəyərli dostlar, xoş gördük sizləri. Bu gün çox-çox təcili formada kupçalı 3 otaqlı ev satılır. Bugünkü gündə biz 3 otaqlı evlər satışda görə bilərik. Elan saytlarına daxil olub yüzlərlə, minlərlə 3 otaqlı evlər görə bilərik. Lakin bu genişlikdə, bu ərazidə deyərdim ki, açıqlayacağım qiymətə ev yoxdur. Torpağın da evində kupçası var, sənəd tam paket kupçadır. Həyətindən çəkilişə başlamışam. Yerləşmə yeri 8 nömrəli məktəbin tam olaraq yanında yerləşir. Xırdalan şəhərində 8 nömrəli məktəbin 50-60 metr məsafəsində yerləşir. Yerləşmə yeri Xırdalanda 2-ci Milyonçular məhəlləsi deyilən həmən o ərazidir. Həyəti ilə tanış olaq, ətraflı darvaza hissəsi ilə tanış olaq. Zirzəmi hissəndə keçid var. Keçək evin daxilinə. Keçək evin daxili hissəsi ilə tanış olaq. Dəyərli dostlar, siz də əmlak işlərinizdə bizimlə əlaqə saxlayın. Hər dəfə deyirəm, bu sahədə yetərincə peşəkar və təcrübəli əməkdaşlarımız var. Əlavə get-gələ düşməmək üçün, əlavə vaxt itkisinə məruz qalmamaq üçün, əlavə ümumiyyətlə problemlərdən uzaq olmaq üçün əlaqə saxlayın. Baxın, bura əsas giriş qapısıdır. Əsas qapıdan evə daxil olduq. Solda evin mətbəx sahəsidir. Mətbəx mebeli var, şərait yaradılıb, kombisi var. Hazır köç yaşa bir evdir. Burada sanitar qovşaqdır, ərazidə qaz, su, işıq, bütün kommunallar fasiləsizdir, mərkəz kanalizasiya sisteminə qoşulub. Burada yataq otağıdır, qoşa daşdır, kürsülüdür. Həyətinə avtomobil daxil ola bilir. Burada isə digər yataq otağı. Qiymət 77.500 manat. 77.500 manat. 77.500 manat bu evin nağd qiymətidir. Əgər sizə bugünkü gündə dövlət tərəfindən ipoteka ayrılıbsa, bu evlə bağlı bizimlə əlaqə saxlaya bilərsiniz. Sənədlər tam olaraq qaydasındadır. Bir daha yerləşmə yeri haqqında məlumat verim. Xırdalan şəhərində 8 nömrəli məktəbin hardasa 50-100 metr məsafəsində yerləşir. Kupçalı 3 otaqlı bir ev. Qoşadaş, kürsülü, torpağın da evin də sənədi var. Bunları qeyd edirəm. Hər dəfə bu suallar bizlərə ünvanlanır. Ev bundan ibarətdir. Ətraflı əlaqə saxlayın. Sağ olun, salamat qalın.